Artıq bir neçə gündür sosial şəbəkələrdə şəhərin ən qaynar küçələrindən birində ağacların dibinin betonlanması ilə bağlı xəbərlər, görüntülər paylaşılıb. Əməkdaşlarımız həmin ərazidə olublar, izləyək. İnsan necə hava udur, ağac deyil, hava udumalıdır. Qumdur öyle, beton kimi bir şeydir. Ağacın dibi açıq olmalıdır, o hava almalıdır. Dibi vaxtı vaxtında bellənməlidir. Onun dibi açıq olmalıdır, torpaq olmalıdır. Hər halda ağac sürüşməlidir. Bilmirəm, bu belə vəziyyətin o ağacın inkişafına nə təsiri var, mən onu deyə bilmərəm. Bəli, bunu çoxları bilmir və bilmədikləri üçün də müxtəlif fikirlər səsləndirirlər. Təbii ki, hər kəs yaşılığın qorunmasının tərəfdarıdır. Bəs narahatlığa əsas varmı? Bunu öyrənmək üçün ağacların olduğu məkanı tutduq. Yaşılığa cavabdeh şəxs bunun ağaclara heç bir təhlükəsinin olmadığını, ərazidə mütəmadi olaraq nəzarət altında saxlanıldığını, ağaclara vaxtı-vaxtında aqrotexniki qulluq göstərildiyini bildirdi. Burada elə bir problemli bir məsələ yoxdur. Onun üstünə salınmış o, deyir, bəzi mənbələr deyir ki, o sementdir. Amma sement deyil. O elə bir məhlulla qarışdırılıb ki, çünki vurulan suyu süzül verir alta. Bu boyda ağacların onun üstündə bizim su varmaya ehtiyacı yoxdur. Onun kökü 4 metr, 5 metr, 3 metr dərinlikdə də o suyun yeraltı sulardan götürür. Ay deyirlər quruyacaq, ay nə olacaq? Xeyr, özü də belə deyil. 2 ildən artıq da oradadır. Gördüklərimizdən belə nəticəyə gəlmək olar ki, yayılan məlumatlar heç də həqiqətə əks etdirmir. Ağacın dibinə tökülən çınqıldaşları xüsusən məhlulla qarışdırılıb ki, həmin məhlullar özündə suyu saxlamır və sulandıqda belə torpaq anında suyu özünə hopdurur. Yenə də ürəyimiz rahat olmadı və sualımızı mütəxəssislərə ünvanladıq. Öyrəndik ki, ağacın gövdəsinin bu şəkildə bağlı saxlanılması və ya qarşığın ağacın dibinə tökülməsi onun məhv olmasına yox, əksinə daha mümbit qalmasına bilavasitə yardımcı olur. Mən şəxsən xaricdə də, Amerikada da, İngiltərədə hər yerdə olmuşam. Onlar da ağacın dövrəsini, gövdəsini hamısını bağlayırlar. Ancaq neynə? Otla. Yarpaqlarına, ağacdan tökülən yarpaqlarına və budaqlarına. Ora elə bir məhlul töküblər ki, o suyu sızdırır. Həm də hava keçir. Təkcə yeganə ona maşəsi şumlamaq olmur dibini. Ancaq su da keçir, hava da keçir. O ağac yaşayacaq, onu qoruyublar. Bir sözlə, ərazidəki yaşıllığın təhlükədə olmadığını əmin ola və narahatlığımıza son qoya bilərik. Ülviyyə Zülfüqarova, Həsən Eltürk, ARB Xəbər.